Binə qəsəbəsində dostlar, İmam Həsən Məscid küçəsində ana yola cəmi 300 metr məsafə, həyətə bir maşın rahat daxil ola bilir. Ana yola bir daha qeyd edirəm, 300 metr məsafədir. Divarlar məsafəlidir. Arxaya da keçid var, podvala giriş var. Həyətə bir maşın girir. Belə bir ev. Dostlar, qaz sayğacı qoyulacaq. Biz tərəfindən işıq sayğacı var. Suyu da dövlətin suyudur, Azərsudur. 3 otaqlı ev. 58 min ilkin satış qiyməti, real müştəri endirim var, kombi sistemi də çəkilibdir. Daxil olaraq evin daxili interyeri ilə sizi tanış edək. Pol laklanıb, plintuslar vurulub, tam təhvil veriləcək. Mətbəx hissəmizdir. 3.50-nin 3-ə ölçüdür. Qonaq otağıdır. Qonaq otağı 5 metrdən 4-dədir. Belə bir ölçü, TV stand falan hamısı yığılıb və arxada 2 dənə yataq otağı, bu biri sanitar qovşağı və digər yataq otağı. Yataq otaqları ölçüləri genişdir. İdeal evdir. Qiyməti 58 min, real müştəri endirim də var.